Prezident deyib ki, 2023-cü il, yəni Ermənistan üçün son il. Yəni bununla bir xəbərdarlıq eləyib bunlara və Paşinyan da 44 günlük savaştan sonra ilk mətbuata açıqlamasında söylədi ki, bizim ən böyük günahımız oldu ki, biz çox maksimalist mövqe sərgilədik, bir qarış da olsun torpaq güzəşdə getməyəcəyik siyasətinə sadiq olduq. Yəni bütün o Köçəryan da, Sarkisyan da bunun özü də. Yəni yüzdə danışıqlar aparırdılar, amma faktiki sürətdə bunlar işğal olmuş torpaqları Qarabağ ətrafında qaytarmaq fikirləri yox idi. Yoxsa Madrid prinsipləri o şərtinə saziş imzalayardılar, o faktiki sürətdə Dağlıq Qarabağın müstəqilliyinə yol açırdı həmin o saziş. Amma onlar onda gələk Qarabağ ətrafındakı torpaqları qaytarardılar, amma onlar onu qaytarmaq istəmirdilər. Ona görə Madrid prinsiplərini onlar imzalamadı. İndi də bu başa düşür ki, maksimalist mövqe yeni müharibə deməkdir. Onun üçün deyir ki, yeni sülh sazişini biz elə təqdim eləməliyik ki, bu yeni müharibəyə gətirib çıxmasın. Yəni o sülh sazişində ki, bunlar indi də mən baxıram, axmaq-axmaq belə tərəflər qoyublar. Qarabağ ətrafında təhlükəsizlik zonası yaradılsın, Azərbaycan Qarabağdakı o separatçı ermənilərlə birbaşa danışıqlara başlasın, beynəlxalq təminat verilsin oradakı ermənilərə və s. və ilə axıq. Yəni faktiki sürətdə o şərtləri biz qəbul eləmiş olsaq, elə dolayısıyla yenə də Qarabağın o qondarma, o respublikanın müstəqilliyini tanımaq üçün bir şey olacaq. O öz tərəfdarlarını buna hazırlayır ki, yəni müəyyən biz yumuşaq bir mövqeyi ortaya qoyacaq. Amma onların yumuşaq mövqeyi də yenə də Azərbaycanın tələblərinə cavab vermir, Azərbaycanın irəli sürdüyü o BMT nizamnaməsinə uyğun şərtlərə cavab vermir. Ona görə də mən sözün doğrusu danışıqlar yolu ilə hazırki mərhələdə bu problemin həllini mən görmürəm. Azərbaycanın növbəti dəfə güc tətbiq etməsinə ehtiyac yaranacaq və belə olduğu təqdirdə mən ona görə deyirəm ki, Rusiyanı işləmək lazımdır. Azərbaycan girib, hansı ki 10 noyabr sazişinə görə ki, Zəngəzurda onlar bizə yol verməlidirlər və biz o yolla, onun adını nə qoyurlar qoysunlar. Maneəsiz Naxçıvana gedib gəlməliyik. Həmin əraziləri Azərbaycan Silahlı Qüvvələri götürməlidir öz nəzarətinə. Oradan lazım olsa o yolları da özümüz çəkməliyik. Sonra o yolların xərcini Ermənistandan tələb eləməliyik. Və sonra da verməliyik ki, bax biz buranı işğal eləmirik. Bizim bu torpaqlarda gözümüz də yoxdur. Biz Almatı sazişinə sadiqik. 91-ci ildə imzalanmış. Bura Ermənistanın torpağıdır. İndi Rusiya 10 noyabr sazişinə görə bu yola sən nəzarət eləməlisən. Rusiyanın Federal Sərhəd Xidməti. Gəl indi yola nəzarət elə. Və müəyyən təminatlar altında həmin ərazilərdən sonra Azərbaycanın qoşunları çıxmalıdırlar. Mən hesab eləyirəm ki, bu cür maksimalist və prinsipial bir mövqə Azərbaycan qoymalıdır ortaya.